Azərbaycan xüsusiyyətində salam. Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan Azərbaycana gəlir. Bəli, iki ölkənin prezidentləri çox tezis görüşüblər, amma bu görüşün özünün çox vacib əhəmiyyəti var. Elə bu istiqamətə danışmağın niyyətimiz var. Elə ona görə də real intervyu da millət vəkili Fazil Mustafalı. Fazil bə, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, xoş gəldiniz. Bilirəm ki, Azərbaycana təzə gəlmisiniz Türkiyədə idiniz. Bəli, biz də rəsmi səfərdə idik. Türkiyə-Azərbaycan Parlamentlər arası işçi qrupunun nümayəndə heyəti Türkiyədə səfərdə idi və çox sayda görüşlərimiz oldu. Türkiyənin Cumhurbaşkanı hörmətli Recep Tayyip Erdoğan'dan başlamış, ə, Türkiyənin ə, Böyük Millət Məclisinin başkanı eləcə də xeyli nazirlərlə, komissiya başçıları ilə parlamentin görüşlərimiz oldu. Çox səmərəli müzakirələr apardıq və Türkiyə-Azərbaycan münasibətlərinin indiki səviyyəsindən daha irəli hansı formada tədbirlər görülə bilər, hansı işlər görülə bilər bu kimi məsələləri əhatəli şəkildə müzakirə edə bildik. Sizin nümayəndə heyətinin səfəri ilə Türkiyə prezidentinin Azərbaycana səfərinin nə dərəcədə əlaqələndirmək olar. Bu əslində bir təsadüfdür, çünki vaxt təyini məsələsi indiki pandemiya şərtlərinə görə dəfələrlə müzakirə olunur və uyğun bir vaxtda hmm. dəngəlməsi təmin olunur. Təbii ki, Azərbaycan parlamentinin Türkiyə parlamenti ilə çox ciddi əlaqələri var və bizim Məclisin sədri hörmətli Sayyəxanım Qəfarovada hmm. ayda bəlkə də bir dəfə Türkiyə Böyük Millət Məclisinin sədri ilə hansısa mövzularda müəyyən müzakirələr aparır və hansısa mövzularda fikir mübadiləsi edirlər bu olduqca ə, münasibətlərin nə dərəcədə yaxınlığının ifadəsidir. Amma bununla yanaşı həm də Azərbaycan parlamentində olan işçi qrupu da ən aktiv formada fəaliyyət göstərdiyi ölkə Türkiyədir. Hı -hı. Çünki təmaslarımız hər an ə, davam edir və bu dəfədə parlamentin sədrinin ə, təşəbbüsü ilə ə, bizim hörmətli akademiyikimiz Əhliman Əmrəslanovun rəhbərliyi altında işçi qrupunun nöməndiyyəti ora getdi və orada da əvvəlcədən planlaşdırıldığı kimi çox vacib müəyyən görüşlərin ə, təmin olunması ə, baş verdi və həmin görüşlərdə də ə, müharibədən sonrakı dövrdə 44 günlük qələbəmizdən sonrakı dövrdə ə, bizim ə, nə edəcəklərimiz və Türkiyənin də bu məsələdə hansı rolu oynaya biləcəyi mövzusunda da ə, geniş fikir mübadiləsi aparıldı. Azərbaycan Rəcəp Tayip Ərdoğanın Bakıya gəlişindən əvvəl daha bir görüşü var. Və bu da məhz Türkiyə üçün çox vacib görüşdür. Baydarla Ərdoğan görüşü və ondan sonra Bakı. Bu istiqaməti hansısa bir əlaqələndirməni axtarıram. Biz elə ə, Türkiyə prezidenti ilə görüşəndə Böyük Millət Məclisində görüşdük və o zaman o bildirdi ki, həmin görüşdən sonra Bakıya gələcəkdi, Şuşa səfəri olacaqdı də biz də bunu səbirsizliklə gözlədiyimizi bildirdik. Çünki <coughs> Türkiyə prezidentinin Böyükya səfəri adi hadisə deyil. Bu böyük bir tarixi hadisədir və Azərbaycan xalqı üçün də böyük mənəvi dəyərə malik ola biləcək bir dəyişim deməkdir. O baxımdan ki Azərbaycan cəmiyyətində savaş dövründə hər epizodda biz Türkiyəni prosesin içində gördük və sonrakı dövrdə sanki Türkiyə biraz arxa planda prosesləri ağ damdan müşahidə ediyən bir ölkə kimi diqqətlərdə qalmağa başladı, amma əslində belə değildi. Türkiyə yenə də prosesin içində idi, amma bir mərhələni ermənlərin müəyyən addımlarını atmasını təmin etmə məqsədi ilə ə Türkiyənin ə, rolunun çox da qabarmadığını gördük, amma ə, Rusiya ilə Azərbaycan daha çox bu prosesləri götürməyə çalışdı və necə ki, müəyyən işləri də gördülər, Ağdamın, Kəlbəcərin, Laçının və başqalarının boşaldılması və minaların təmizlənməsi istiqamətində əməkdaşlıq və bu minələrin təmizlənməsində Türkiyənin də böyük dəstəyi oldu. Amma indi artıq Türkiyə yavaş-yavaş bu prosesin ön cinahına gəlməyə başlayır və bu səfər də onun bir işarəsidir. Ona görə də bu prosesin Azərbaycan tərəfindən səbrlə aparılması və vaxtı gələndə ə, hər bir ə, məsələnin öz yoluna qoyulması istiqamətində ölkə prezidentinin ə, dəfələrlə bəyan elədiyi kimi ki, mən proseslərin hara qədər gedəcəyini və harda nəyi etmək lazım olduğunu hamıdan yaxşı bilirəm çünki hamıdan daha çox informasiya maliçli olan ölkə prezidenti bu istiqamətdə diqqət eləyirsə isə artıq daşları bir-bir yerinə oturtmağa başlayır. Ona görə də cəmiyyətimizdə bəzən də bədhaq bir motivasiya ilə Türkiyənin rolunun sanki azaldığı ilə bağlı səslənən çıxışlar, çağırışlar o qədər də əsaslı olmadığı ortaya çıxır və bu baxımdan da bu səfərdən hesab edirəm ki, böyük gözləntilərimiz var və burada da müqavilə bağlanması məsələsi var, müəyyən dərəcədə məktəb təməl atması məsələsi var və başqa vacib orada demək çağırışlar olacaqdı. Amma Bayden-Ərdoğan görüşünün əhəmiyyəti təbii ki, Türkiyədə böyük qiymətləndirilir. Amma adətən belə görüşlər daha çox ə şəkil çəkdirmək üçün yaxud da gülümsmək üçün şəy yaradır. Ondan əvvəlki dövrdə mütəxəssislərin Türkiyə-Amerika münasibətlərinin hansı formada dəyişəcəyini müəyyənləşdirməsindən çox şialdır. Şey Çünki onlar müzakirə edirlər və hazır tezisləri Hı. dövlət başçılarını masası üzərinə gətirirlər. Ona görə də bu görüşdə xüsusi bir əhəmiyyətli bir dəyişmə baş verəcəyini düşünmürəm çünki Amerika Birləşmiş Ştatlarının Türkiyəyə qarşı müəyyən S 400-lərlə bağlı və başqa məsələlərlə bağlı bir geriyə dönüş tələbi var. Yəni aldığınızdan imtina eləyin, amma əvəzində də heçnə verməyəcək deyə bir boş vəd, bir anlaş ilə yanaşması var və Türkiyədə bir şəxsiyyətli dövlət kimi Ə, öz ə, imzaladığı müqaviləyə hörmət eləyən və münasibətlərinə hər zaman müəyyən dəyər verə biləcək qüdrətə sahib bir ölkədir. Ona görə də müstəqil siyasət yürütdüyünə görə çox şüvanc ki, bəzi tələblərin Türkiyə tərəfindən qəbul olunmayacağı indidən söylənə bilər. Amma ə, bu görüşün hətta Bayden Putin görsün də dünyada əhəmiyyətli bir dəyişim baş, baş verəcəyinə, yaxdına gətirəcəyinə inanmaq da çətindir. Çünki iki qütblü dünya artıq yoxdur və Rusiyanın da hər hansı bir şəkildə Amerika ilə hansısa bir dünya siyasətində bir dəyişim etmə bir imkanları o qədər də real görünmür. Hmm. Yəni bu daha çox abş-çin münasibətləri kontekstində dünyada dəyişim gözlənilir, xüsusilə də iqtisadi sferada və bu baxımdan da belə görüşlər təbii ki özü elə bir əhəmiyyət daşıyır, çünki bir-birini tanımaq, bir-birini dinləmə baxımından vacibdir. Amma mən böyük bir dəyişimə, böyük bir yeni bir hansısa bir prosesin başlanğıcına gətirib çıxaracağını gözləmirəm. Prezident Erdoğan'ın Azərbaycana gəlişinin müəyyən məqamları açılıb. Şura səfər, məktəbin təməlinin qoyulması, bəyanatların səslənməsi, bu hələ ki, bilmirik nə bəyanatlar ola bilər. Hətta ıı, Türkiyə OS mərcəzlər istisna olunmur ki, prezidentlər gətsinlər, baxsınlar və plus 3 + 3 formatı ilə bağlı olan məqamlar. Bunların ıı, hamısını bir yerdə cəmləşək, bu cəmləş, cəmləşdirsək, bu o deməkdir ki, Türkiyə artıq məs üç üstə gəl üç platformasının işlək bir sistemə çevrilməsi üçün əlinə gələn eləməyə başlayacaq və yaxud da çarxdıq ilkin mərhələdə hansısa bir danışıklara bəyanatlara gətirəcək. Hə gəlin biraz realist olaq. Türkiyə prezidentinin Böyükya səfəri heç nə danışmasa, bəyanat verməsə, elə gəlib ora bir gəzintiyə belə gəlsə, bu öz tarixi hadisədir və ciddi bir mesajdır. Hı -hı. Yəni biz burada varıq. Elə bizim burada var olmağımızı Türkiyənin söyləməsi və bu addımı e, Cumhurbaşkanının Hı. obrazında atması elə e, yeni bir başlanğıc e, demək kimi anlaşılacaqdır. Və o baxımdan da ə, Türkiyənin ə, burada səsləndirəcəyi fikirlər də təbii ki, o Cumhurbaşkanının baxışları da müəyyən hansısa bir əyani davranışlarda ə, göstərilən nümayiş etdirilən proseslər də ayrı-ayrılıqda müəyyən dəyəri ifadə edəcəkdir. Amma əsas məsələ odur ki, Türkiyə ə, yalnız şüya bir səfər ə, motivasyonu ilə məsələyə yanaşmır. Türkiyə bölgə açılımı prosesi kimi baxır məsələyə. Və bu bölgə açılımı da mütləq bölgə dövlətlərinin iradə ortaya qoymasından asılıdır. Və bu iradə ortaya qoyan ölkələr hələ ki 3 ölkə konkret iradə ortaya qoyur. Bu Azərbaycandır, Türkiyədir və də Rusiyadır. Onlar çözülmə istiqamətində müəyyən addımların atılmasını təmin ediblər. İndi bundanca burada Ermənistanın addımlar atması vacibdir. Ermənistan da seçkilər ərəfəsində olduğuna görə hələ möhkəmlənmiş hakimiyyət yoxdur deyə ə, konkret olaraq ə, seçki platformasında aparılan debatlara çox da uyaraq qərar vermək, fikir söyləmək olmaz. Burada daha çox bir-birini ittiham eləmək, daha çox vətənpərvər görünmək, daha çox Ermənistanın ə, bir taleyilə bağlı stress yaşadığını, yağda həyecan hiss etdiyini göstərmə baxımından səs alma ə, məqsədi ilə atılan addımlar, ya çağırışlar kimi baxılmalıdır. Amma bu ötüb keçəcəkdir. Artıq konkret hökmət formalaşandan sonra real proqram ortaya qoyulmalıdı. Zəngəzur dəhlizinin açılması, işğal olunmuş digər torpaqların qaytarılması, Kərçinin Qazaqstan işğal olunan torpaqların qaytarılması, sərhədlərin məyənləşməsi, dəqiq şəkildə və sərhəd mübahisələrinin artıq tarixə gömülməsi və ə, digər tərəfdən də ə, Qarabağda yaşayan ermənilərin Azərbaycanın yurisdiksiyası içində ə, yaşama imkanları, perspektivləri məsələsi müzakirə olunmalıdır. Bunlar təmin olunmalıdır və o baxımdan da indiki vəziyyətdə bölgənin həm də vacib ə, bir neçə ə, demək ölkəsinin də burada Hı -hı. rol alması vacibdir. Xüsusilə də Gürcüstan təbii ki, bu inteqrasiya maraqlı ölkədir və son əsrlərin verilməsi məsəsində də Gürcüstan vasitəsilə Amerika Birləşmiş Ştatlarının və Qərbün təsiri ilə bu prosesi sürətləndirməsi və müsbət bir nəticəyə gətirib çıxarması onu göstərir ki, Gürcüstan özdüyündən bu prosesin içində olacaqdı. Amma bir də əsas həm də İranın bu prosesin içində. İran da ə, sanksiyalar altında yaşayan ölkə kimi bölgənin açılmasında bəlkə də qalan 5 dövlətdən daha çox maraqlı ölkədir. Çünki İranın başqa çıxış yolu yox. Bu bölgənin açılması İran iqtisadiyatını ən azı bir nəfəslik baxımından ə, açıq saxlaya biləcək və onu tənəzzüldən qoruya biləcək yeganə vasitələrdən biridir. Çünki daşınma xəttlərinin açılması, yolun açılması, həm də ölkələrlə konkret olaraq savaş müstəvisində olmayan bir mühitdə münasibət qurması İranın işinə yarayır, həm də bölgə dövlətlərinin də bu prosesin içində İranla bir yerdə olması İranı da gələcəkdə hansısa bir qonşu ölkələrin sanksiyalara qoşulma təhlükəsindən xilas eləyir yəni heç bir ölkə artıq bu inteqrasiyadan sonra, bu açılımdan sonra ə, İranla ə, hansısa bir şəkildə başqa ölkələrin gücdənin diktatoru ilə münasibət qurmayacaq. Daha səmmi, daha açıq münasibət quracaq. Hı -hı. Və o baxımdan da Azərbaycanın da təbii ki, marağı burada tam təmin olunacaq o baxımdan ki, birinci savaş ə, ehtimalı tamamilə ortadan qalxacaqdı və ikinci də Zəngəzur dəhlizi vasitəsilə Türkiyə ilə əlaqələrimiz birbaşa qurulacaqdı. İranla əlaqələrin inkişafı Culfa səhrəndən daha çox artacaqdır və eyni zamanda da Rusiyanın özü də bu bölgədə ticarət və başqa xarakterli nəqliyyat dəhlizinin açılması ilə fəaliyyətlərini genişləndirəcəkdir. Və bu bizim də Rusiya ilə münasibətlərimizin də daha çox siyasətləşmiş münasibətlərdən çox iqtisadi əməkdaşlığa, faydaya dayanan münasibətlərə çevrilməsinə davamlı edəcəkdir. Erdoğan Əliyev tərəfindən Məs bu tandem hal-hazırda yenə yəni mə həmin 3+3 platforması ətrafında məyəlləşdirməyə çalışır. Bəzi məqamlar, bəli, İranı tam razıyam. Ermənistanı sadəcə olaraq başa salacaqlar ki, bəs 3+3 platformasına getməlisən. Amma Gürcüstanın Rusiya ilə olan soyuq münasibətləri bir balaca məbləğ sual altında saxlayır. Ola bilərmi ki, məs Erdoğan-Əliyev tandemi Gürcüstan və Rusiya arasındakı münasibətlərin belə düzəlməsinə doğru hətta bu görüşlərdə belə addım atmağa başlasın. Əlbəttə, Qafqaz bir sülh bölgəsində çevriləcəksə, təbii ki, burada Rusiyanın da yeni siyasət izləməsinə ehtiyac duyulacaq və Hı. burada da vasitəçi olaraq iki xarizmatik liderin, Türkiyə Cumhurbaşkanı Erdoğan'ın və Azərbaycan prezidenti cənab İlham Əliyevin önəmli rolu olacaqdı. Çünki bölgədə əgər biz istəyiriksə ki, 3+3 altı dövlətin səmimi inteqrasiyası qurulsun. Onların rejimləri fərqli ola bilər, hər hansı orientasiyaları fərqli ola bilər. Biri Qərbə, biri Şərqə, biri İslama, biri Xristianlığa yönələ bilər amma burada ə, ortaq maraq nədir? Ortak bölgədə müharibə olmasın, savaş olmasın. İkinci də bölgədə iqtisadi açılım olsun. Əməkdaşlıq o dərəcə genişlənsin ki, bundan hər bir dövlət fayda götürə bilsin. Bu kontekstdə ə, razlaşma imkanları, perspektivləri yaranmaqdadır və Qərbün ösü üçün də bu əslində ə, maraqlı olacaq, çünki yatırım üçün ə, nə qədər savaştan uzaq olan bir bölgə olarsa, bu onun da xeyrinədir. Bir var ki, Ermənistana yığıb dilənçi formasında diaspora vasitəsilə aidə bir dəfə və vəsait göndərsinlər. Bir də var Ermənistan özü tənbəllikdən qutarıb adam kimi ə, iqtisadi proseslərin içində yaşama şansını əldə eləsin və Türkiyə ilə qaçılım olandan sonra Ermənistanın nəyə lazımdır ki, Amerikadan pul gözdəsīn, ya Qarabağın özü Azərbaycanla <coughs> münasibət məsələlər çözüləndən sonra orada yaşayan erməni inteqrasiya olundandan sonra onun üçün artıq bazara çıxış problemi qalmayacaqdı. Nə qədər ordan-burdan yardım formasına göndərilən makaronu yeyəcəklər, yaxud da heç bir iş olmadan tənbəl formada ordan-burdan vəsait gözləyəcəklər ki, ayaqda qalaq yaşayaq, yaxud da sülməramlı qüvvənin demək şinəli altında gizlənərək orda qorunmağa çalışacaqlar. Əvvəl-axır bunlar açılmalıdır ki, normal adam kimi iqtisadi maraqların təmin edir ləb yaşasınlar. Azərbaycan zəngin dövlətdir. Bütün vətəndaşlarına necə şərait yaradırsa, Erməni vətəndaşlarına da bu şəraiti yaradacaq kim də vətəndaş olmursa çıxıb gedəcəkdir və bu belə bir artıq ortamda bütün haqqlar üçün əslində bir yeni bir həyatın, yeni bir demə canlanmanın işarəsi var burada və bunu da kimlər ağıllı formada dəyərləndiriləcəklərsə o haqqlar tarixin bu şansında itçili vəziyyətdə olmayacaqlar, daha çox qazançı vəziyyətə düşəcəklər. Ərdoğanın Şuşa səfəri bütün də biz bəzi məqamlarda elə dediniz ki, deyirlər ki, bəstiyə görə Rusiya sülm məramlıları regiondadır. Türkiyənin sülm məramlarını gözləyənlər də var idi. Amma e, belə demək olarma ki, məsəl Ərdoğanın Qarabağ, Azərbaycan şüya səfərindən sonra iqtisadi nöqtəyə nəzərdən Türkiyənin Qarabağ regionuna gəlişi artıq Türkiyənin həmin o regionda gücünü daha çox artıra bilər, təsirini daha çox artıra bilər. Mütləq deyil ki, avtomatik kimsə gəlib dayanır. Maliyyəyə nə gəlib orada deyəm, daha güclü görsənə bilərəm. Əslində Türkiyə ilə Rusiyanın prosesə baxış fərqi də bundadır. Türkiyə bütün məsələlərə birinci növbədə iqtisadi prizmadan yanaşır. Yəni birinci diqqət eləyirsə türk iş adamları, türk bankları, türk, deyək ki, müəyyən girişimçiləri bu prosesdə aktiv rol alırlar və onların əsas məqsədi odur ki, ticarət imkanları genişlənsin, iqtisadi əməkdaşlıq genişlənsin. Rusiyanın əvvəlki siyasətində daha çox müəyyən hərbi güclə müəyyən məsələlərin çözülməsi dururdu. Amma indi özü də Rusiya özü də sanksiyalarla üzdə qaldığına görə o da iqtisadi amilə üstünlük verməyə başlayır. Bu günlər əslində sülhməramlan, Rusiya sülhməramlanının olmasının əsas səbəbi odur ki, proses ə, Azərbaycanla Ermənlər arasında uzun illər davam edən bir düşmənçilik kontekstində ə, məsələnin çözülməsindən gedir. Və burada da ə, onlar Azərbaycana qarşı nə qədər düşməndilərsə, bizdən də 10 qat Türkiyəyə qarşı düşməndilər, Türkiyəyə qarşı düşməndilər. Ona görə də Türkün Ermənnini müəyyən dərəcədə o cığırə yönəltmək yaxud da normal insan qəlbinə gətirib salması üçün bir sülhməramlı rolunu oynaması hələ tezdir. Ancaq Türkiyə bir açılım yaradaraq imkanları açaraq Ermənistanı iqtisadi maraqlandırma yolu ilə Ə, islah edə biləcəkdir. Daha çox budur. Çünki ə, milli psixoloji bir ə, nifrət ə, zəminində formalaşan bir xalqla ə, hansısa bir şəkildə indiki məsələdə və vəziyyətdə bir aralıq funksiyasının yerinə yetirmək çətindir. Rus, Ruslar bu funksiyanı əslində indi yerinə yetirirlər, amma tədricən iqtisadi platforma ya bütün məsələlər keçəcəkdi. Sosial platformuya keçəcəkdi və yolun açılması da qaçınılmazdır, çünki Ermənistan əslində müstəqil dövlət olsaydı, biz Ermənistanda olan çıxışlara daha çox diqqət elayardı. Biz əsas baxışımız Rusiyanın mövqeyi ilə idi, çünki Rusiya bu sənədə qol çəkib və Ermənistan dəmir yolları da Rusiyanın əlindədir və Rusiya bu qərar verməli. Sadəcə formal olaraq Ermənistanın siyasi bir iradə ifadə etməsi Rusiyanın də işinə yarayır ki, daha demək anlaşlı formada və bir gələcəkdə problemləri azaldaraq bu prosesi irəli aparmaq imkanı yaranacaqdır. Bu da əsas məsələnin məhz ona görə də Türkiyə bölgədədir. Türkiyə hansı formada görünməyindən əsla olmayaraq Türkiyə ilə Azərbaycanın obrazında, Azərbaycanın vücudunda, Azərbaycanın varlığında elə bu bölgədə həmişə olacaqdı. Ona görə də heç kim narazı keçirməsin şey və biz birlikdə bu prosesi həm məsləhətləşərək, həm də sahədə birlikdə iradə ortaya qoyaraq, eyni cür addımlayaraq bunu doğru istiqamətdə yekunlaşdıracağıq və sonuncu səhifə verməyə bilmərəm. Bilirəm sizin də futbolla marağımız çox böyükdür. Türkiyə prezidentinin Türkiyə UES maçına gəlişə istisna olunmur. Bu Türkiyə yığıma komandasına ilk 3 xalı qazanmağa kömək eləyə bilər yoxsa belə. Əslində Türkiyə yığıma komandasına ilk 3 xalı qazanmağa Azərbaycan kömək etməəlidir nə baxımdan. Çünki bu stadiyonda bütün azərbaycanlılar stadiyondan kənarda da Hı -hı. ancaq Türkiyə deyib duracaq və Türkiyəni dəstəkləyəcəklər. Ey zamanda Türkiyə prezidentinin də bu addımı demək o motivasiyanı Hı -hı. daha da gücləndir. Amma ular yetərli deyil, sahədə onların əvəzinə viz oynaya biləcək. İtaliya ilə oyunda hə təbii ki, sönük oynadılar və hə. ümid eləyək ki, bu futbolçunun məsuliyyəti burada ən çox önəm daşıyır və onlar daha məsuliyyətli davranıb bu qələbə sevincini həm Azərbaycan xalqına, həm Türkiyə, həm də Türkiyə prezidentinə və Azərbaycan prezidentinə bura zəhmət çəkib gedib onları izləyən, dəstək verən dövlət başçılarına da bunu bəxş edəcəklər. Mən minnətdaram səfazilbəy, çox sağ olun. Sağ olun. Olublar. Erdoğan'ın Azərbaycana gəlişinin əhəmiyyəti həttən artıq böyükdür. Bunu sadəcə olaraq biz başa düşməliyik və bir qayda olaram elə Fəzilbəyə dediyi kimi müəyyən məqamlarda əgər sakitlik yaranırsa, bu demək deyil ki, Türkiyə kənara çəkilib. Yox, Türkiyənin özünün strategiyası tamamilə başqadır və bunu elə sabahdan etibarən başlayan həmin o səfərlərdən görə bilərsiniz. Salamat qalın. Əsas oldu.